Salam, hər vaxtınız xeyir olsun. Yeni nəşr 7-ci sinif riyaziyyat dərsliyindən səhifə 145-i açırsınız bu səhifədə. 144-cü səhifədən qaldığımız yerdən davam edəcəyik. Dərsə keçməmiş bir məlumat verim hər birinizə. Bizi bilirsiniz ki, dərslərimiz var, video dərslərlə hazırlıqlarımız var. Dərslərimiz əhatə edir 5, 6, 7 və 8-ci sinifləri. Aylıq ödəniş 15 manatdır. Dərslərimiz video dərs şəklində olur. Məsələn, siz 7-ci sinif dərslərinə qoşulmaq istəsəniz, 1-ci bay yuxarıda 077 325 7077 nömrəsi kivari əlaqə nömrəsi. 1-ci bu əlaqə nömrəsi ilə əlaqə saxlayırsınız və bildirirsiniz ki, 7-ci sinif riyaziyyat dərslərinə qoşulmaq istəyirsiniz. Bu zaman sizin artıq 2x2.az saytında 7-ci sinif üzrə riyaziyyat kursunuz olur. Burada nələr var, nələrin videoları var? Dərsliyin. Düzdür, bu açılım köhnə dərsliyin, amma yeni dərsliyində video izahları burada yerləşdirilib. Əlavə olaraq, Namazovun çalışmalar kitabının və Dövlət İmtihan Mərkəzində olan bütün tapşırıqların, hər bir tapşırığın bir-bir ətraflı şəkildə burada video izahı var. Əlavə olaraq, mövzu sınaqlarımız və həmin sınaqları burada onlayn şəkildə işləyib, sınaqların izahlarına da baxa bilirsiniz. Yəni, heç bir sualınız qalmır. Əgər sualınız qalarsa, aktiv WhatsApp qrupumuz var. Suallarınızı qrupda bizə ünvanlayırsınız, biz də sizin suallarınızı cavablandırırıq. Əlavə olaraq, şagirdlərimiz üçün kiçik və böyük summativ qiymətləndirmələr də təşkil edirik. Təbii ki, onların izahlarını da veririk. Bütün bunlar hamısı aylıq 15 manatdır. Dərslərimizə qoşulmaq istəyənlər 077 325 7077 nömrəsi ilə əlaqə saxlaya bilər. Belə, keçək indi dərsimizə. Deməli, 5-ci tapşırıqla başlayaq. Çalışma nömrə 5. Bu hərfin çox anormal yazdım. Deyir, ifadələri çox hədli şəklində yazın. Gəlin, A bəndinə baxaq. Nədir burada? X kvadratı çıxaq. Y üstündə 4-ün nəyi? Kubu. Biz demişik ki, iki ifadənin kublar fərqi. Gəlin, bunu biraz bu tərəfdən yazın. Ya da yazmayın burada. Saxlayıram. Gələn dəfə biraz qabaqdan yazıram. İki ifadənin kublar fərqi nəyə bərabərdir? Birincinin kubu. Birinci nədir burada? X kvadratı. Bunun kubu çıxaq, 3 vuraq, birincinin kvadratı, yəni birinci nədir? X kvadratı. Bunun kvadratı vuraq ikinci, yəni Y üstündə 4, üstə gələk 3 vuraq, birinci, vuraq ikincinin, yəni y üstü 4-ün kvadratı, üstə gələk ikincinin kubu, yəni y üstü 4-ün kubu bərabərdir. X üstündə üstləri vururam bir-birinə 2 vur 3, 6 çıxılsın. 3 vurulsun, üstləri vururam bir-birinə x üstü 4, y üstü 4, üstə gəl. 3 vurulsun, x üstü 2, vuraq y üstü, üstləri vururam bir-birinə 8. Üstə gəl, y üstündə 4-ü vururam 3-ə, 12. Belə, bu oldu birincisi. İndi gəlin, yəni A variantı oldu da bu. İndi gəlin, B variantını da eyni qaydayla yazaq. Burada amma diqqətli oluruq. Nə də diqqətli oluruq, indi deyəcəm. A üstündə 5, üstə gələk B üstündə 7-nin kubu. Düzdür, bərabərdir. Bu təsəvvür edin, mən yazmışam ki, mənfi 7-nin kubu, düzdür, bu mötərizədə yazılmır. Əslində, mənfi 7-nin kubu yazılır da. Biz deyirik ki, bu mənfi qabaqdadır. Yəni, bu mənfinin bu kubla heç bir əlaqəsi yoxdur. Biz 7-ni 3 dəfə öz-özünə vururuq, mənfi qalır qabaqda. Yəni, burada necə olur? Mənfi qalır qabaqda, 7-ni 3 dəfə öz-özünə vururuq. Bax, yuxardakı bu ifadədə də eyni şeydir. Mənfi qalır qabaqda. Biz elə bil ki, bu ifadəni 3 dəfə öz-özünə vururuq. 3 dəfə öz-özünə vurmağın qısa yolunu düsturla bilirik deyə düsturu tətbiq eləyəcəm. Və düsturun tətbiq edilməsindən sonra çox hədli alacağım. Onu mötərizədə yazıram. Çünki qabaqdakı mənfinin bu kuba heç bir dəxlisi yoxdur axı. Onun görə mənfi qalıb qabaqda. Mötərizən, yəni kuba yüksəltməni yerinə yetirirəm. Birincinin, yəni A üstü 5-in kubu. Üstə gəl,
3 vurak 1-ci. 1-cinin kvadratı daha doğrusu. Vurak 2-ci. Üstə gəl. 3 vurak 1-ci. Vurak 2-cinin kvadratı. Üstə gəl. 2-cinin nəyi? Kubu. Mötərzəni bağladım. Bu açdığım mötərzə ki var idi. Onu bağladım. Bərabərdir. Mənfi qalır. A üstü 5-in kubu olacaq. A üstündə 5 vur 3, 15. Üstə gəl. 3 vuraq. A üstü 5-in kvadratı. A üstündə 5 vur 2, 10. B üstündə 7. Üstə gəl. 3 vuraq. A üstündə 5 vuraq. B üstündə 7 vur 2, 14. Üstə gəl. B üstündə 7 vur 3, 21. Bərabərdir. Qabaqdakı mənfi mötərzənin içindəkilərin hamısını əks işarəsinə çevirəcək. Olacaq mənfi A üstündə 15, mənfi 3 A üstündə 10, B üstündə 7, mənfi 3 A üstündə 5, B üstündə 14, mənfi B üstündə 21. Və salam, bax belə. Bu oldu A və B bəndi. Lövhəni təmizləyib C bəndini yazaq. Aha, buraları sileyim. Keçək C variantına. Deməli, C variantında, bax, nə yazıb? Yazıb ki, 3, x kvadratı çıxılsın 7, y kvadratının kubu. Düzdür. Yenə də birincinin kubu, yəni 3x kvadratı ki, yoxdur. Bax, bunun kubu. Çıxaq, 3 vuraq. Birincinin, yəni 3x kvadratının kvadratı. Vuraq ikinci, yəni 7y kvadratı. Üstə gələk, 3 vuraq birinci, necə varsa elə, vurulsun ikincinin kvadratı, yəni 7y kvadratının kvadratı. Çıxılsın ikincinin, yəni 7y kvadratı ki, yoxdur. Bunun nəyi kubu? Bərabərdir. 3-ün kubu 27. X kvadratının kubunu tapanda üstlər vurulur, olur 6. Çıxılsın. 3-ün kvadratı 9, düzdür. Belə deyək də. Bu 9-u 3-ə vuranda eləyəcək 27. 27-ni də 7-yə vuranda eləyəcək 189. X üstündə 4, Y-in kvadratı. Üstə gələk. 7-nin kvadratı 49. 3-ü 3-ə vuranda da 9. 49 da 9-a vuranda 441 x kvadratı vuraq. Y üstündə nə? 2 vur 2, 4. Çıxılsın. 7-nin kubu 49-u 7-yə vursam 343 vuraq. Y kubunun kubu, yəni kvadratının kubu 2 vur 3, eləyəcək 6. Növbəti D variantına keçək. Deməli, D-də yenə də baxın, qabaqdakı mənfi ilə işimiz yoxdur. Bax, 4M üstü 4-ün kubu. Gəlin bir dəfəlik hesablayaq. 4-ün kubu nə eləyəcək? 4-ü 3 dəfə öz-özünə vursam, 64. Bəs M üstü 4-ün kubu nə eləyəcək? M üstündə 4-ü 3-ə vuranda eləyəcək 12. Üstə gələk, 3 vura 1-cinin kvadratı, yəni 4M üstü 4-ün kvadratı. 4-ün kvadratı 16, M üstü 4-ün kvadratı M üstündə 4-lə 2 vurulsa olacaq 8. Vuraq 2-ci, yəni N üstündə 5. Üstə gəl, 3 vuraq 1-ci necə varsa elə, vuraq 2-cinin kvadratı N üstü 5-in kvadratı N üstündə 5 vur 2, 10 eləyər. Üstə gəl, N üstü 5-in, yəni 2-cinin kubu N üstündə 5 vur 3, 15. Bərabərdir. Qabaqdakı mənfi İçindəki, mötərzənin içindəki hər şeyi əksinə çevirəcək, işarəsini əksinə çevirəcək. Olacaq mənfi 64, M üstündə 12, 3-ü 16-ya vuranda 48. Olacaq mənfi 48, M üstündə 8 vuraq, N üstündə 5, çıxılsın 3-ü 4-ə vuranda 12, M üstündə 4, N üstündə 10, çıxılsın nə, N üstündə 15. Bu da oldu növbəti. Nə baxım, yoxluyum. 64 M üstü 12 çıx,
48, 8, 5 çıx. 12 çıxılsın. En üstü 15 düzdür. Növbəti Y variantına keçək. Bacardığım qədər diqqətli yazmağa çalışıram. Amma mexaniki səhvliyim olsa özürlü hesab edin. Y variantına baxaq. Deməli 3-də 2 A 3-də gəl B üstündə 8. Bunda kubu. Bax, birincinin kubu 3-də 2 A-nın kubu nə eləyər? 3-ün kubu 27, 2-nin kubu 8, vuraq A-nın kubu. Üstə gəl. 3 vuraq 1-cinin kvadratı, 3-də 2 A-nın kvadratı, 3-ün kvadratı 9, 2-nin kvadratı 4, vuraq A-nın kvadratı, vuraq 2-ci B üstündə 8. Üstə gələk, 3 vuraq 1-ci necə varsa elə, yəni 3-də 2 A, vuraq 2-cinin kvadratı, B üstü 8-in kvadratı, B üstündə 8-i 2-yə vuranda eləyər nə? 16. Üstə gəl, B üstü 8-in kubu, B üstündə 8-in kubu, 8 vur 3, 24. Bərabərdir, indi bunu sadələşdirək. Eləyəcək 27-də 8, A-nın kubu, üstə gələk, bununla bu ixtisar getsə, qalar 3-də 4, o da 1 tam 3-də 1, A-nın kvadratı, B üstündə 8. Üstə gəl, 3-lə 3 ixtisar getsə, 2A, B üstündə 16, üstə gələk, B üstündə 24 edər cavabımız. Bir də baxın, 27-də 8 A kubu, üstə gələk, 3-də 4, aha, üstə gələk, 2, A, B üstü 16, üstə gələk, B üstü 24 düzdür. Növbəti F variantına keçək. Deməli F variantında 1 tam 2-də 1. 1 tam 2-də 1 nədir? Gəl belə yazaq. Düzgün olmayan kəsrə çevirək. Çünki biz kubu, kvadratı tapacağıq deyə onların düzgün olmayan kəsr formasında göstərməliyik ki, onlar 2 dəfə, 3 dəfə öz-özünə vura bilək. 1 tam 2-də 1, 2-də 3. A üstündə 6, çıxaq, 2-də 5, B üstündə 2, bunun da nəyi? Kubu, bərabərdir. Bax, birincinin kubu, gəl belə ilə, 2-nin kubu 8, 3-ün kubu 27, A üstü 6-nın kubu, A üstündə 6-nı 3-ə vuranda 18, çıxaq, 3 vuraq, 1-cinin kvadratı, 2-də 3, A üstü 6-nın kvadratı, 2-nin kvadratı 4, 3-ün kvadratı 9, A üstü 6-nın kvadratı, A üstündə 6 vur 2, 12. Vuraq 2-ci, yəni 2-də 5, B üstündə 2. Üstə gəl, 3 vuraq 1-ci, yəni 2-də 3, A üstündə 6. Vuraq 2-cinin kvadratı, 2-nin kvadratı 4, 5-in kvadratı 25, B kvadratının kvadratı, B üstündə 4. Çıxaq. 2-də 5 B kvadratının kubu, 2-nin kubu 8, 5-in kubu 125, B kvadratının kubu 2 vur 3 eləyəcək 6. Bərabərdir. Sadələşdirək biraz da. 8-də 27-ni qarışıq ədədə çevirsəm, 3 tam 8-də 27-dən 24 çıxanda 3. A üstündə 18. Çıxılsın. Deməli, 3-ü 4-də 9-u, 10-də 2-də 5-ə vuraq. 4-ü 2-yə vuracam 8, 5-i 9-a vuranda 45, 45-i də vursam buradakı 3-ə 135. Də baxım, 3-ü 4-də 9, 2-də 5, 8, aha, düzdür. Deməli, A üstündə 12, B-nin kvadratı. Üstə gələk, indi bura keçirəm. 2-ni 4-ə vuracam 8, 3-ü 3-ə vururam 9, 9-u da 25-ə vursam 225. Deməli, A üstündə 6, B üstündə 4. Çıxaq. Uşağım, başım buradan siləcəm. Sadəcə bunu ona görə silmirəm. Burada ipucu yazılıb.
Onu size göstereceğim. Düz özüm de izah edeceğim. Yenə də. Çıxılsın. 8-də 125. B üstündə 6. Belə. Sadəcə istəsəniz bunları qarışıq ədədə çevirib də yaza bilərsiniz. Növbəti C variantına keçək. Deməli burada. Bax, AB kubunun nəyi? Birincinin kubu, yəni AB kubu deyil, bunun kubu. Çıxaq. 3 vuraq birincinin kvadratı, yəni AB kubunun kvadratı. Vuraq ikinci, yəni 4-də 3. Üstə gəl, 3 vuraq birinci necə varsa elə, vuraq ikincinin kvadratı. 4-də 3-ün kvadratı 16-da 9. Çıxaq, 4-də 3-ün kubu. 4-ün kubu 64, 3-ün kubu 27. İndi bunları sadələşdirək. A-nın kubu, B kubunun kubu, B-nin üstündə 3 vur 3, 9. Çıxılsın. 3-ü 4-də 3-ə vursam eləyər, 4-də 9. 4-də 9. A-nın kvadratı, B üstündə 3 vur 2, 6. Üstə gələk, 3-ü 9-a vuracam, 27, məxrəcdə 16. A, B-nin kubu çıxılsın, 64-də 27. H variantına baxaq. Deməli, H variantında yenə qabaqda mənfi var. Mənfi yazıram, mötərizənin içini kuba yüksəldirəm. 5D-min kubu nə eləyər? 5-in kubu 125, 1-in kubu 1, vuraq M-in kubu. Üstə gələk, 3 vurulsun, 5-də 1 M-in kvadratı, 25-də 1 M kvadratı. Vuraq 2-ci, yəni 2-də 3 N. Üstə gələk, 3 vuraq 1-ci, yəni 5-də 1 M. Vuraq 2-cinin 2-də 3 N-in kvadratı, 4-də 9 N kvadratı. Üstə gələk, 2-cinin kubu, 2-nin kubu 8, 3-ün kubu 27, vuraq N-in kubu. Bir dənə baxın. Deməli, 125-də 1, 3 vuraq 25-də 1, üstə gələk 3 vuraq 5-də 1 vuraq 4-də 9, üstə gələk 8-də 27 düzdür. Bərabərdir. Qabaqdakı mənfi mötərizənin içindəki hər bir müsbət həddi mənfiyə çevirəcək. Onda alacaq mənfi 125-də 1 M kubu. Çıxaq, 25-i 2-yə vuracağım, 50. 3-ü 1-ə vuracağım, 3, 10-da 3-ə vuracağım, 9. M kvadratı, N. Çıxaq, 5-i 4-ə vuracağım, 20. 3-ü 1-ə vuracağım, 10-da 9-a vuracağım, 27. M vuraq, N-in kvadratı. Çıxılsın, 8-də 27, N-in kubu. Və sonuncu, M variantını yazaq. O 8 dəqiqədə artıq birinci tapşırığı yazırıq. M variantını yazaq. Yəni, mən bir dəfəlik deyib cavabları keçə bilmərəm də. Mən ayrıntılarına qədər onları sizə izah eləməliyəm ki, hər biriniz güclü şagird deyilsiniz ki. Yəni, belə deyim də, bəziləriniz ola bilər ki, bunları rahat-rahat işləsin. Amma bəziləriniz də ola bilər ki, bir qədər belə bir hədlilər verildikdə, məsələn, bu bir hədlidir, görürsünüz, belə bir hədlər veriləndə bəziləriniz çaşa bilər. Amma belə ayrıntılarına qədər izah eləyəndə artıq onlar da başa düşürlər. Ona görə hər kəsi başa düşmək lazımdır. Hər kəsi başa düşərək, ona görə belə ayrıntılarına qədər izah eləyirəm ki, heç kəsin sualı qalmasın. Ona görə belə artıq 19 dəqiqədir ilk tapşırıqdayıq. Aha, keçək M variantını. 0,2 x kvadratı y. Bunun kubu bərabərdir. Yenə birincinin kubu. Birincimiz nədir? 0,5 x, y kvadratı düzdür. Bunun nəyi? Kubu. Çıxaq. 3 vuraq birinci. Birincinin kvadratı daha doğrusu. Vuraq ikinci. Üstə gələk. 3 vuraq birinci.
Vuraq ikincinin kvadratı. Çıxılsın ikincinin kubu. Bərabərdir. Deməli, birincinin kubu 0,5'in kubu 0,125. Vuraq x kubu, vuraq y'in üstündə 2 vur 3, 6. Çıxılsın. 0,5'in kvadratı 0,125 edəcək. 0,125'i vursam 3'e 0,75 edəcək. Onu da 0,12'ye vursam 0,15 edəcək. Keçirəm indi bax x'lara. Bu x'in kvadratı edəcək. Burada bir dənə də x'in kvadratı var. X kvadratı vur, x kvadratı. Elə bir 2 dənə buradaydı, ikisi də gəldi üstünə oldu. Nə qədər 4 dənə. Burada bax y'in kvadratının kvadratı. Üstlər vurulacaq, y üstü 4 olacaq. Burada da bir dənə y var. Evi 4'ü burada, biri burada. Olacaq 5 dənə y. Üstə gələk. 0,12'nin kvadratı. Birinci ədədləri hesablayıb, sonra dəyişənlərə keçirəm. 0,12'nin kvadratı 0,4 eləyir. 0,4'ü vursam 0,5'ə 0,2 eləyəcək. Onu da vursam 3'ə 0,6 eləyəcək. İndi keçirəm x'lara. Bak, bir dənə x buradadır. X kvadratının kvadratı x üstü 4 eləyəcək. 4'ü burada, biri burada. Olacaq 5 dənə. Keçirəm y'lərə. Bu y'in kvadratı olacaq. Burada da kvadrat. İkisi burada, ikisi burada. 4 dənə. Çıxılsın. 0,12'nin kubu 0,8. X kvadratının kubu 2 vur 3, 6. Və y'in kubu. Bir dənə yoxluyum. 0,125. X kubu y üstü 6 çıxılsın. Deməli 0,25'i 3'ə vurub, onu da 0,12'ye vursam 0,15. Aha, düzdür. Deməli 2, 2, 4 dənə 1 olacaq. 5 dənə 1 düzdür. Üstə gələk 0,15'i vursam 0,4'ə, onu da 3'ə vursam 0,6. Deməli 4, 1, 5 dənə olmalıdır. O birisi də 2, 2, 4 dənə olmalıdır. O da 6 və 3 olmalıdır. 0,800. Belə, 5-ci tapşırığımızla işimizi bitirdik. Keçirik növbəti. 6-cı tapşırığımızı yazmağa. 6-cı tapşırığımız rahatdır. Əslində bu da rahat idi. Sadəcə biraz vaxt aparan tapşırıq idi. 6-ya baxaq. İfadələri sadələşdirin deyir. Bərabər qoyaq buradan, bir də misalı bura köçürtməyə vaxtımızı aparmayaq. A üstə B-nin kubunu artıq əzbərə bilirik. A-nın kubu, üstə gələk 3, A-nın kvadratı B, üstə gələk 3, A vuraq B-nin kvadratı, üstə gələk B-nin kubu. Düzdür, birincini kuba yüksəltdim, mötərizdə yazaq. Demişəm ki, düzdür, qabaqda müsbət olanda mötərizdə yazmaya da bilərsiniz. Mötərizə qoymaya da bilərsiniz. Biz qoyduq da. Çıxılsın. A çıx B-nin kubu da. A-nın kubu çıxaq. 3 A kvadratı B. Üstə gələk. 3 A vuraq B-nin kvadratı. Çıxaq B-nin kubu. Mötərizələri açdıqda birinci mötərizənin içi olduğu kimi qalır. İkinci mötərizəmizin içini isə qabağında mənfi olduğu üçün əks işarəsi ilə yazacağım. Müsbət A kubu mənfi olur. Müsbət mənfi 3 olacaq müsbət A kvadratı B. Müsbət 3AB kvadratı olacaq mənfi 3AB kvadratı. Mənfi B kubu olacaq müsbət B kubu. İndi burada oxşar hərfləri silah edir. Bununla bunu cəmi sıfır eləyir. Sonra... Bununla bunun cəmi 0 eləyir. Bax, bunların cəmi isə 3 üstü 3, 6 A kvadratı B. 2 dənə də B kubu olduğu üçün olacaq 2 B-nin kubu. Vəssalam, bu oldu A bəndi. Keçək növbəti B bəndini yazaq. B bəndində. 3M çıx N'in kubu. Düzdür. 3M çıx N'in kubu. 3M'in kubu nə eləyəcək? 9M kubu.
E yox, heç açılmadı. 3-ün kubu 27. 27 M-in kubu. Çıxaq. Bax, birincinin kvadratı nə eləyəcək? 9M kvadratı. Burak ikinci. 9M kvadratı N. Onu da 3 misli eləyəcək 27 M kvadratı N. Üstə gəl. Birinci burak, birinci burak ikincinin kvadratı. Yəni 3M N kvadratı. Onu da 3 misli eləyəcək 9M N kvadratı. Çıxılsın ikincinin kubu. N-in kubu. Çıxılsın. Mötərzdə yazaq mı? Bu da mötərzdə olmalı. Düzdür. N üstə 3M'in kvadratı. N'in kubu. Birincinin kubu. N'in kubu. Üstə gəl. N kvadratı vur 3M. 3M N kvadratı. Onun da 3 misli 9M N kvadratı. Üstə gəl. 3 vuraq. N vuraq 3M'in kvadratı. Deməli, 3N vurulsun 9M kvadratı. Eləcək 27N vur M kvadratı. Və yaxud da M kvadratı vur N. Üstə gəl 3M'in kubu, yəni 27 M kubu. Mötərizəmizi yenə açaq. Birinci olduğu kimi qalır. İkinci isə əks işarə ilə yazılacaq. Qabağı mənfidir. Müsbət n kubu mənfi olacaq. Müsbət 9, mənfi 9 m n kvadrat olacaq. Müsbət 27 mənfi olacaq. Hamısı müsbətdə, hamısı mənfi olacaq. Bununla bu cəmi 0 eləyir. Bununla bunun cəmi 0 eləyir. Mənfi 27, mənfi 27. Nə eləyəcək? 27-nin üstünə 27 gələndə 54. Mənfi 54. M kvadratı N. Mənfi N, mənfi N. Bu mənfi 1-dir, bu da mənfi 2-də. Mənfi 1 eləyəcək. Mənfi 2 N-in kubu. Belə. C variantına keçək. Deməli, x üstə y-in kubu, x kubu, üstə gəl 3, x kvadratı, y, üstə gəl 3, x vuraq, y-in kvadratı, üstə gəl y-in kubu. Bunu da vurub açaq. Mənfi 3, x, y-i x-a vuranda, mənfini müsbətə vuranda mənfi. 3, 2 dənə x olduğu üçün, x kvadratı, y, mənfi 3, x, y-i müsbət y-i vuranda, mənfini müsbətə vuranda mənfi. 3, x, 2 dənə y olduğu üçün y kvadratı bərabərdir. Bununla bunun, bununla bunun cəmi 0 edir. Qalır x kubu, üstə gələk y-in kubu. Belə. Növbəti D variantına keçək. Deməli, D variantında 3AB-ni A-ya vursam, 3, A-nın kvadratı B. 3AB'ni B'yə vursam, 3, A vuraq, B'nin kvadratı. Bir dəfəli eləməyə çalışaq. A üstə B'nin kubu nə eləyəcək? A'nın kubu üstə 3A kvadratı, B üstə 3AB kvadratı, üstə B kubu. Amma qabaqda mənfi olduğu üçün, mötərizənin də içi hamısı müsbət olduğu üçün, biz hamısını mənfi yazacaq. Müsbət A kubu olacaq, mənfi. Müsbət 3A kvadratı B olacaq, mənfi. Müsbət 3AB, daha doğrusu 3A kvadratı B oldu, mənfi. Müsbət 3AB kvadratı olacaq, mənfi. Müsbət B kubu olacaq, mənfi. Bununla bunun cəmi 0 edir, bununla bunun cəmi 0 edir. Qalır mənfi A'nın kubu və mənfi B'nin kubu. Y variantına keçək. Y'də. A çıx B'ni kuba yüksəltsəm, A'nın kubu çıxılsın 3, A'nın kvadratı B, üstə gəlinsin 3, A vuraq B'nin kvadratı, çıxılsın B'nin kubu, üstə gəl. Bunları bir-birinə vuracam, 3, A kvadratı B, bunları bir-birinə vuracam, çıx, 3, A vur B'nin kvadratı, bərabərdir.
Bundan, bunun, bundan, bunun cəmi sıfır edəcək. Qalacaq A'nın kubu, çıxılsın B'nin kubu. Və sonuncu F variantını yazaq. M çıx N'in kubu nə edir? Ümumiyyətlə bunu elə belə saxlayaq. Çıx. Və bu M çıx N'dir. Bu da M ilə N'in cəminin natamam kvadratı. M ilə N'in fərqi və cəminin natamam kvadratı nədir? Onun kublar fərqi düzdür. Yəni M'in kubu çıxılsın N'in kubu. O da bərabərdir. İndi başlayaq sadələşdirməyə. M çıx N'in kubu olacaq. M'in kubu çıxılsın 3 M kvadratı N. Üstə gəl 3 M vura N'in kvadratı. Mötərizəni açsam, yox, bir də çıxılsın N kubu var. Mötərizəni açsam, müsbət M kubu olacaq, mənfi. Mənfi N kubu olacaq, müsbət. Bununla bunu, bununla da bunun cəmi sıfır edər. Qalar 3 M vuraq N kvadratı, çıxılsın 3 M kvadratı N. Vəssalam, bu da 6-cı tapşırıq oldu. Növbəti 7-ci tapşırığı yazaq. Yeddidə ifadələri sadələşdirin. Yenə də ifadələrimizi nə edəcəyik? Sadələşdirəcəyik. Deməli, A variantında 3-də 2 x-in kubu, 1-cinin kubu, 3-də 2 x-in kubu, 3-ün kubu 27, 2-nin kubu 8, x-in kubu. Çıxaq. 3 vuraq. 3-də 2 x-in kvadratı, 9-da 4 x kvadratı. Vuraq 2-ci, 4-də 3. Üstə gəl, 3 vuraq 1-ci, yəni 3-də 2 x. Vuraq 2-cinin kvadratı, 4-də 3-ün kvadratı, 16-da 9. Çıxılsın, 4-də 3-ün kubu, 4-ün kubu, 3-ün kubu. Üstə gəl. Bu mötərizədə yazılır, düzdür. Sadəcə mötərizə açılandı, elə ki necə varsa elə də qalacaq. İkinci mötərizənin qabağı da müsbətdir. Yenə də düzdür. Mötərizədə yazan, amma mötərizə açılanda içindəki necə varsa elə də qalacaq. 3-də 1 x-in kvadratı 27-də 1 kubu daha doğrusu 27-də 1 x kubu. Üstə gələk 3 vuraq 3-də 1 x-in kubu, yəni 9-da 1 3-də 1 x-in kvadratı 9-da 1 x kvadratı vuraq 2-ci, yəni 2-də 3. Üstə gələk 3 vuraq 1-ci, yəni 3-də 1 x, vura 2-cinin kvadratı, 2-də 3-ün kvadratı, 4-də 9. Üstə gəlinsin, 2-də 3-ün kubu, 64-də 27. İndi bunları sadələşdirək. Deməli, 27-də 8 x kubu qalır öz yerində. Çıxılsın. Bununla bu ixtisar gedir, qalır 3. Bu 3-lər ixtisar gedir. 4-lər də ixtisar gedir. Qalır nə? Sadəcə x kvadratı. Bununla bu ixtisar gedir. Bununla bu ixtisar gedir 8. Deməli, cavab nə qalır? Üstə gəl 8-də 9 x çıxılsın 64-də 27. Bu birisi müsbət, çünki qabaqdakı müsbətdir. İçindəkilər hamısı öz işarəsi ilə qalacaq. 27-də 1 x kubu. Və bununla bu ixtisar gedir, qalır 3. Bununla da bu gedir, qalır məxrəcdə 2, surətdə 1. Yəni 2-də 1 x kvadratı. Üstə gəl. Bununla bu ixtisar gedir, qalır 4-də 9 x. Üstə gəl 64-də 27. Bərabərdir. Bununla bunun cəmi 0 edir. Nə qalır? Amma məncə burada mən nəyisə düzgün eləmədim. 4-ün kubu 64, 3-ün kubu. Getmirlər bunlar. Çünki sonuncu 2-də 3-ün kubuydu. 2-nin kubu 8-dir. Bu 8 olacaq. Gəlin yazdığımı bir dənə başdan yoxluyum. 27-də 8 x kubu çıxılsın. X kvadratı düzdür. Üstə gəl. 3 vuraq 3-də 2, 2.
8'de 9 x düzdür. Çıxılsın 64'də 27 üstə gəl. 27'də 1 x kubu üstə gəl. 9, 3, 2'də 1 x kvadratı düzdür üstə gəl. 3 vuraq. 3'də 1 onlar gedir. 4'də 9 x düzdür üstə gəl. 8'də 27 düzdür. Bərabərdir. Gəlin bunu biraz aşağıya çəkim. Aha. Oxşar hədləri izah edək. Bax, bununla bu oxşar düzdür. 27-də 8 ilə 27-də 1-i toplayanda edir 27-də 9. Onu 9-a ixtisar aparsam, 9 böl 9, 1, 27 böl 9, 3. 3-də 1 x kubu. Bunları izah elədim. Keçirəm x kvadratlarına. Və bu nəmsalı mənfi 1, bu nəmsalı 2-də 1-dir. Mənfi 1 üstə gəl 2-də 1 eləyər, mənfi 2-də 1 x kvadratı. X kvadratlarını islah etdim. Keçirəm x-lara. Bu 8-də 9-dur, bu 4-də 9. Gəl məxrəcləri eyni eləyək. Bu oldu 8-də 9, bu oldu 8-də 18. Toplayanda eləyəcək 8-də 9 ilə 18-i toplasam 27 x. Üstə gələk. Bunlardakı 8-ə vuraq məxrəci olsun 64. Bax, müsbət 64-də 8-i vursam 27, 216 çıxılsın 64-də 27 bərabər. 216-dan 27 çıxanda 189, məxrəcdə 64 eləyəcək. 64-də 189. Belə. Bunları qarşıqda da çevirə bilərsiniz. Bu A bəndi idi. Keçək B bəndinə. B bəndində 7-də 5 x çıxılsın 2-də düzgün olmayan kəsirə çevirsəm 2-də 3-ün kubu üstə gəl 7-də 1 x üstə gəl 4-də 5-in kubu bərabərdir. Birincinin kubu. Deməli, 7-də 5x-in kubu. 7-nin kubu 343. 5-in kubu 125. Vuraq x kubu. Çıxılsın. 3 vuraq 7-də 5x-in kvadratı 49-da 25 x kvadratı. Vuraq ikinci, yəni 2-də 3. Üstə gələk, 3 vuraq birinci, yəni 7-də 5 x. Vuraq ikincinin kvadratı, 2-də 3-ün kvadratı, 4-də 9. Çıxaq, 2-də 3-ün kubu, 2-nin kubu 8, 3-ün kubu 27. Üstə gəl. Onsuz qarşı müsbətdir deyə, mötərizəsiz yazacağım. 7-də 1 x-ın kubu, 7-nin kubu 343. 1-in kubu 1, vuraq x kubu. Üstə gəl. 3 vuraq 1-cinin kvadratı 49-da 1, x kvadratı. Vuraq 2-ci, 4-də 5. Üstə gəl. 3 vuraq 1-ci. Vuraq 2-cinin kvadratı 16-da 25. Üstə gəl. 2-cinin kubu 4-də 5-in kubu 4-ün kubu 64. 5-in kubu 125 bərabərdir. Baxaq görək düz elədik. Çıxılsın 3 vura 49-da 25x kvadratı 2-də 3 üstə gəlsin 3 vur 7-də 5x 4-də 9 8-də 27 49-da 343-də 1 üstə gəl. İndi bunu sadələşdirək. Burada deməli, bax, x kubları var birincisi. Gəlin, bax, bundan,
bunu islah edək. Görürsüz, məxrəclər eynidir. Məxrəc nədir? 343. 125 ilə 1-i topluyuram. 126. X kubu. Daha sonra bunu gəlin sadələşdirək. Çıxılsın. 49-u 2-yə vuranda 98. 3-ü 3-ə vuranda 9. 9-u da vursam 25-ə 225. X kvadratı. Üstə gələk. 4-ü 7-yə vuranda 28. 9-u 5-ə vuranda 45. 45-i də 3-ə vuranda 135. X. Çıxılsın. 8-də 27. Üstə gəl. 49-u 4-ə vursam. 196. 15. X kvadratı. Üstə gəl. 7-ni 16-ya vursam 112, 25-i 3-ə vuranda 75, x. Üstə gəl 64-də 125. Bərabərdir. 343, 126, x kvadrat. Deməli, baxaq bundan buna. Əmsallarını gəlin bir tərəfdə hesablayaq. Deməli, 196-da 15 müsbətdir. O birisi mənfidir. Amma ki, məxrəcə 98-i gəlin 2-yə vuraq eləsin 196, surəti də buna görə 2-yə vuraq. 225-i də vuraq 2-yə eləsin 450. Bərabərdir 196-da 15-dən 450 çıxsam, eləyər mənfi 435. Deməli, mənfi 435-də 196, o da eləyər 2 tam 196-da. 435-dən də çıxsam, 196 vur 2-ni eləyər 43. Deməli, bir deyək, üzr istəyirəm, x kvadratını biz islah elədik də. Gəlirəm bu birisinə. Bir deyək, aşağını silək. Deməli, x-ların əmsalı 112-də 75 biridir, o birisi 28-də 135-dir. Gəlin 28-i 4-ə vuraq, eləsin 112, 135-i də buna görə 4-ə vuraq, eləsin 540. Surət və məxrəci eynədə də vurmalıyıq da. 112 qalır öz yerində, 540-la 75-i toplasam 615. Deməli, bu olacaq 612-də 615x və 615-ci 112 5 dəfədir. 625-dən çıxacam 112, üzr istəyirəm, 615-dən çıxacam 112 vurulsun 5-i, eləyəcək 55. X-ları islah elədik. Keçək o birisinə. Deməli, 64-də 125 çıxılsın 8-də 27. 8-i 8-ə vuraq 64, 27-ni 8-ə vuraq 216. Məxrəclər eyni olsun deyilədik. Bu məxrəc eynidir 64. 125-dən çıxaq 216-nı eləyə mənfi 91. Eləcə mənfi 64-də 91, 91-in içində 64 bir dəfədir 64-dən. Deməli, 91-dən 64 çıxanda qalıq 27 edir. Belə, bu sonuncu. Yox, sonuncu nə idi? B variantı. Hələ 2 variant var. C variantına baxaq. Deməli, 5 vuraq.
Cəmbinizi 2x üstə y-i kuba yüksəldə. 2x'in kubu üstə gəl. 3 vur 2x'in kvadratı. 2x'in kvadratı 4x kvadratı. 13'ə vursam 12x kvadratı y. Üstə gəl. 3 vuraq 2x 6x vur y-i kvadratı. 6x vur y-i kvadratı. Üstə gəl y-in kubu. Çıxılsın. 2 vuraq. 3y'in kvadratı 27, y kvadratı, y kubu daha doğrusu kubu. Çıxılsın. 3 vuraq, 3y kvadratı, 9y kvadratı, vur x. Birinci x yazaq, sonra y kvadratını yazaq. Üstə gəl, 3 vuraq, 3y vur x kvadratı. Bir dəqiq özür istəyirəm, mən burada səhv elədim məncə. 3 vuraq 3y kvadratı, 3 vur 9, bu olacaq 27x y kvadratı. Sonra olacaq 9 x kvadratı y. Çünki 3y-in kvadratı 9, yox, 3y vur x kvadratı. Onu da 3 misli eləyəcək. 9y vur x kvadratı. 9y vur x kvadratı. Sadəcə x-dən y-in yerini dəyişdi. Çıxılsın x kubu. Bərabərdir. Vurub açıram. 40x kubu. Üstə gəl. 60x kvadratı y. Üstə gəl. 5 vur 6, 30. X vur y kvadratı. Üstə gəl. 5y kubu. Mənfi 2-ni 27-yə vuracağım. Mənfi 54 y kubu. Mənfini mənfiyə vuracağım. Müsbət 54 x y kvadratı. Mənfini müsbətə vuracağım. Mənfi 18 x kvadratı y. Mənfini mənfiyə vuracağım. Müsbət 2 x kubu. Bərabərdir. Deməli 40 çıx 54. Eləyəcək mənfi 10, yox, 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 səhv elədim bir dəqiqə. 40 ilə 2, eləyəcək 42 x kubu. Sonra, bununla bu oxşardı, düzdür, bunlar getdilər. Bununla bu oxşardı, 60-dan çıxsam 18-i. Eləyər müsbət 42 x kvadratı y. Bunlar da getdi. Sonra, bax, bunlar ikisi. Olacaq 84 x y-in kubu. Bunlar da getdi. Bununla bu. Elə bil ki, 54-dən 5 çıxanda 49, amma mənfi olacaq. Çünki 54-ün işarəsi mənfidir. Mənfi 49 y-in kubu. Belə. Sonuncu D variantında yazaq. Altı vuraq, 3-də 1 x-in kubu nə eləyəcək? 27-də 1 x kubu. Üstə gəl. 3 vuraq, 3-də 1 x-in kvadratı, 9-da 1 x kvadratı. Vuraq 1 tam 2-də 1, yəni 2-də 3. Üstə gəl. Üstə gəl. 3 vuraq 3-də 1 x. Vuraq 2-də 3-ün kvadratı. Yəni 4-də 9. Üstə gəl. 1 tam 2-də 1. Yəni 2-də 3-ün kubu. 2-nin kubu 8, 3-ün kubu 27. Mötərizəni bağladım. Çıxılsın. Mötərizəni açdım. 2-də 1 x-ın kubu. Yəni 8-də 1 x kubu. Çıxılsın. 3 vuraq 2-də 1 x-in kvadratı. 4-də 1 x kvadratı. Üstə gəl. 3, yox, kvadratı vurulsun ikinci. Yəni 3-də 1. Üstə gəl. Üstə gəl. 3 vuraq birinci. Vuraq ikincinin kvadratı. 3-də 1-in kvadratı 9-da 1. Üstə gəl.
Yox, çıxılsın 3-də 1-in kubu. Yəni 27-də 1. Bərabərdir. İndi davam eləyək. Deməli, 6-nı 27-də 1-ə vursam. Eləyəcək nə? 27-də 6. Düzdür. 27-də 6 x kubu. Bu ixtisar gedir. 6-nı 2-də 1-ə vuranda 6 vuraq 2-də 1 x kubu. Sonra ixtisar apararıq onda. Üstə gəl. 6 vuraq 4-də 9 x. Üstə gələk. 6 vuraq 8-də 27. Vurub açaq. Deməli, daha doğrusu o birisi mötərzən açaq. Mənfi 8-də 1 x kubu. Bunlar ixtisar gedir. 4-də 1 x kvadratı mənfi, amma qabaqdakı mənfiyə görə olacaq. Müsbət 4-də 1 x kvadratı. Deməli, bundan bu ixtisar gedəcək 3. Eləyəcək nə? 6-də 1 x düzdür, amma qabaqdakı mənfiyə görə olacaq. Mənfi 6-də 1 x. Bu da olacaq müsbət 27-də 1 bərabərdir. Deməli, bunu ixtisar aparacağım 3-ə. 2 burada qalacaq. 27-ni 3-ə bölün, 9 burada qalacaq. Deməli, mən 9-da 2 x kubu və 9-da 2 x kubu. Bir də burada mənfi 8-də 1 x kubu. Bunları qruplaşdırıb islah eləyəcəm. Sonra, burada 4-də 1 x kvadratı var, onu yazıram. Yazdıqca üstündə xətt çəkirəm ki, bilim. Bununla bunu ixtisar aparanda qalacaq 3. 3 x kvadratı var bir də. Deməli, 2-yə ixtisar aparım. 2, 3, 4 bölü 2, 6 bölü 3. Eləyəcək nə? 27 bölü 2 x. 27 bölü 2 x. Bunu yazdım. Bir də mənfi 6-da 1 x. Sonra üstə gələk. İxtisar aparım. Burada 3 qalacaq. Burada 4 qalacaq. 8-i 2-yə böləndə 4, 6-ı 2-yə böləndə 3. Deməli, eləyəcək 4-də 3-ü vuranda 27-yə 81. Bir də burada nə var? Müsbət 27-də 1. Bərabərdir. 9-da 2-dən 8-də 1 çıxaq. Ortaq məxrəcimiz nə olacaq? 72, düzdür. Burada 8, burada 9. Bir dəfəli yazıram. 8 vur 2, 16, çıx 9. Eləyəcək 7. Bunların x-i eləyəcək 3 tam 4-də 1 x kvadratı. 2 ilə 6-nın 6-dır da. 6-nı 2-yə böləndə 3, 6-nı 3, 6-yə böləndə 1. 27-ni vursam 3-ə 81. 81-dən 1 çıxsam 80. Üstə gəl. 27 ilə 4-ün də ki, 27 vuraq 4. Yəni 108. Burada 27, burada 4. Deməli, 27-ni vursam 81-ə. Onun da üstünə 4 gəlsəm, 2191. Belə, bunları qarışıq ədədə çevirib də yaza bilərsiniz. Bu da D bəndi oldu. Keçirik. Növbəti 8-ci tapşırığa. Səkkizdə ifadələri çox ədliyə çevirin. A bəndinə baxaq. Birincinin kubu. Üçün kubu 27. A'nın kubu, B kvadratının kubu, B üstündə 2 vur 3, 6. Üstə gəl. 3 vuraq birincinin kubu 9. Birincinin kvadratı 9. A kvadratı B üstündə 4. Vuraq ikinci. Üstə gəl, 3 vuraq, 1-ci. Vuraq 2-cinin kvadratı. 3 vur 2, 6.
2 vur 3. Yox, mən səhv yazdım. Hə, düz yazdım əslində. Kvadrat tapıram da. 6 bu olacaq 4. Çünki B kvadratının kvadratı 5'dir. Üstə gələk. A kubu və B kvadratının kubu. A kubunun kubu A üstündə 3 vur 3, 9. B kvadratının kubu B üstündə 2 vur 3, 6. Bərabərdir, biraz da sadələşdirək. 27 A'nın kubu B üstündə 6. Üstə gəl. 3 vur 9. 27 A'nın 2 dənə burada, 3 dənə burada 5. B'nin üstündə 4 üstə 2, 6. Üstə gəl. 9, A üstündə 1, burada 6, burada 7, B üstündə 2, burada 4, burada 6, üstə gəl. A üstündə 9, B üstündə 6. Deməli, B bəndinə baxaq. Deməli, birincinin kubu. M üstü 4-ün kubu nə eləyər? M üstündə 4 vur 3, 12. N üstündə 5-ün kubu. N üstündə 5 vur 3, 15. Çıxılsın. 3 vuraq, m üstü 4-ün kvadratı, m üstü 8, n üstü 5-ün kvadratı, n üstündə 10. Vuraq ikinci, 3, m, n. Üstə gəl. 3 vuraq, birinci, yəni m üstündə 4 vuraq, n üstündə 5. Vuraq ikincinin kvadratı, 3-ün kvadratı, m-in kvadratı, n-in kvadratı. Çıxılsın, 3 m-nin kubu, 27, m kubu. N üstündə 3 bərabərdir. İndi bunu biraz da sadələşdirək. M üstündə 12 vuraq. N üstündə 15 çıxılsın. 3 vuraq 3. 9. M. Bax 8-i burada, 1-i burada. Oldu 9 dənə. N-lərə baxaq. 10-u burada, 1-i burada. Oldu 11 dənə. Üstə gələk. 3 vuraq 9. 27. M üstündə. Və 4-ü burada, x-i burada 6, n üstündə 5-i burada, x-i burada 7. Çıx 27, m kubu, n kubu. S bəndinə baxaq. Deməli, 5-də 2, x üstü 4, y kubu, bunun kubu. Və birinci 5-də 2-nin kubunu tapacaq. 5-in kubu 125. 2-nin kubu 8, x üstü 4-ün kubu, x üstündə 4 vur 3, 12, y kubunun kubu, y üstündə 3 vur 3, 9, üstə gəl, 3 vurulsun. Birincinin kvadratı, 5-in kvadratı 25, 2-nin kvadratı 4, x üstü 4-ün kvadratı, x üstündə 4 vur 2, 8, y kubunun kvadratı 6. Vurulsun 2-də 1. X, Y üstündə 7. Üstə gəl. 2-də 1-in yox, 3 vurulsun. 1-ci. Vurulsun 2-cinin kvadratı. 4-də 1, X kvadratı. Y üstündə 7 vur 2, 14. Üstə gəl, 2-də 1-in kubu, 8-də 1, x kubu, y üstü 7-nin kubu olacaq, y üstündə 7 vur 3, 21. Bunu da sadələşdirək, bərabərdir. 125-də 8, x üstündə 12, y üstündə 9, üstə gəl. 25 vur 2, 50. 3 vur 4, 12. 8 burada, 1 burada, x üstündə 9. 6 burada, 7 burada, y üstündə 13. Üstə gəl. 5 vur 4, 20. 6. X üstündə 4-ü burada, 2-si burada, 6. Y üstündə 3-ü burada, 14-ü burada, 17. Üstə gəl. 8-də 1, x kubu, y üstündə 21. Keçək növbəti D variantına.
Deməli, birincinin kubu 7, AB kubunun kubu 7-nin kubu 343. A-nın kubu, B-nin kubu, C kubunun kubu C üstündə 9. Bunu mötərizdə niyə yazdım mən? Deməli, çıxılsın. 3 vuraq. 7 ABC kubunun kvadratı. 7-nin kvadratı 49. A-nın kvadratı. B-nin kvadratı. C kubunun kvadratı. C üstündə 2 vur 3, 6. Üstə gəl. Yox, səhv yazdım. Vurulsun. Vurulsun. 3. A-nın kvadratı. B vuraq C. Üstə gəl. 3 vurulsun. Birinci. Səsim batdı. Birinci. 7 A, B, C-nin kubu. Vuraq ikincinin kvadratı. 3-ün kvadratı 9. A kvadratının kvadratı. A üstündə 4. B-nin kvadratı. C-nin kvadratı. Çıxılsın. Çıxılsın. İkincinin kubu. 3-ün kubu 27. A kvadratının kubu. A üstündə 2 vur 3. 6. B-nin kubu. C-nin kubu. Bərabərdir. 343. A-nın kubu. B-nin kubu. C üstündə 9. Çıx. Çıx. İndi gəlin bunu hesablayaq. Deməli 2, 2, 6 düzdür. 2, 2, 6 düzdür. İndi. 3-ü 3-ə vuracam 9. 9-u da 49-a vuracam 441. 2 dənə A burada, 2 dənə burada. A üstündə 4. 2 dənə B burada, 1 dənə burada. B üstündə 3. 6 C burada, 1 burada. C üstündə 7. Üstə gəl. 3 vur 7, 21. 21-i vursam 9-a, 189. A üstündə 5. B üstündə 3. C üstündə 5. Baxın. 5, 3, 5. Çıxılsın. 27. A üstündə 6. B üstündə 3. C üstündə 3. Belə. Y bəndi yazaq. Y bəndində. Birincinin kubu. 0 tam 10'da 1'in kubu 0 tam 1000'də 1. X üstü 6'nın kubu X üstündə 6 vuraq 3 18. Y kvadratının kubu Y üstü 6. C üstü 10'un kubu C üstündə 30. Çıxılsın. 3 vuraq. Birincinin kvadratı 0 tam 10'da 1'in kvadratı 0 tam 100'də 1. X üstü 6'nın kvadratı. X üstü 12. Y üstü 2 vur 2. 4. C üstündə 10 vuraq. 2, 20. 6 vur. 2. 12, 4, 20. Vuraq ikinci. Üstə gəl. 3 vuraq birinci. 2-nin kvadratı 0 tam 10'da 2'nin kvadratı 0 tam 4. Çıxılsın 2-nin kubu 0 tam 1008 bərabərdir. Sıfır tam belə deyək də 3-ü vuraq 0 tam 1'ə. Onu da vuraq 0 tam 10'da 2'ye. Eləyəcək 0 tam 1000'də 6. X üstündə 12. Y üstündə 4. C üstündə 20. Üstə gəl. 3-ü 0 tam 10'da 1'ə vursam. 0 tam 10'da 3. 10'da 0 tam 4'ə vursam. 0 tam 1000'də 12. 0 tam 1012. X üstündə 6, Y üstündə 2, C üstündə 10.
Çıxılsın 0 tam 1008. 1, 2, 3, 4. Və sonuncu F variantını yazaq. Birincinin kubu, A'nın kubu, B üstü 5'in kubu, 5 vur 3, 15, C üstünde 4 vur 3, 12, üstte gel, 3 vuraq, birincinin kvadratı, A'nın kvadratı, B üstünde 5 vur 2, 10, C üstünde 4 vuraq, 2, 8, vuraq ikinci 1 tamında 2, A, B, C, üstte gel, 3 vuraq, birinci A, B üstünde 5, C üstünde 4. Vuraq ikincinin kvadratı 1 tam %44. A'nın kvadratı, B'nin kvadratı, C'nin kvadratı üstte gəl. İkincinin kvadratı kubu 1 tam onda 2'nin kubu. Deməli 1 tam %44'ü 1 tam onda 2'ye vurduqda 1 tam 1728. A'nın kubu, B'nin kubu, C'nin kubu bərabərdir. A'nın kubu B üstünde 15, C üstünde 12, üstte gel. Deməli 3'ü 1 tam onda 2'ye vursam, 3 tam onda 6, A'nın üstünde 3, B'nin üstünde 11, C'nin üstünde 9, üstte gel. 1 tam %44'ü 3'e vursam, 4 tam %32, A'nın kubu B'nin üstünde 7 olmalıdır, 7'dir. C'nin de üstünde 6 olmalıdır, 6'dır. Üstte gel, 1 tam 1728, A'nın kubu, B'nin kubu, C'nin kubu. Salam. Və 8-ci tapşırığımız da bitdi. Növbəti 9-cu tapşırığımızı yazaq. Aha, bunu artıq yuxarıya aparaq biraz. Deməli 9-da deyir ki, təqribi qiymətləndirmə. Aha. Deməli, təqribi qiymətləndirmə düsturumuz necədir? 1 plus minus A kubu olduğu zaman biz ne edirik burada? 1'in üzerine gəlirik və yaxud da burada çıxma olanda çıxırıq 3 A'nı. A'daki 0 ile 1 arasında bir ədəddir. Gəlin baxaq. A bəndində 1 plus 0 tam %1'in kubu. Qeyd edək ki, A'nın əvəzində nə var burada? 0 tam %1. Yazacağım 1 üstə gəl. 3 vuraq 0 tam %1. 3 vuraq, yəni 3 vur 0 tam %1. 1 üstə gələk 0 tam %3. Bu da bərabərdir 1 tam %3. Salam. A bəndi rahatdır. B də əslində rahatdır. Sadəcə olaraq B-də nə etməliyik? B-də biz bunu 1 plus A şəklində göstərməliyik. 1 tam onda 1-i necə göstərərəm? 1 üstə gələk 0 tam onda 1 şəklində. Yəni burada A 0 ilə 1 arasında bir ədəd olmalıdır. Bu da olacaq. 1 üstə gəl, 3 vuraq A. Yəni 3 vur 0 tam onda 1. 0 tam onda 3 üstə gəl, 1 eləyər 1 tam onda 3. B bəndində. B bəndin 1 üstə gəl, 0 tam %4'ün kubu göstərərəm. 1 üstə gəl, 3 vuraq 0 tam %4. 3-ü də 0 tam %4'ə vursam, 0 tam %12. O da eləyər 1 tam %12. C bəndində. Bax, mən 0 tam %99'u 1 üstə və yaxud da 1 çıx nə kimi göstərərəm? 1 çıxılsın 0 tam %1 kimi göstərərəm də düzdür. Aha, o da bərabərdir. 1 çıxılsın olacaq bu dəfə burada çıxma olduğu üçün. 0 tam %1'i 3'ə vursam 0 tam %3 olacaq. Və 1'dən 0 tam %3 çıxsam eləyəcək 0 tam %97. Sonra sonuncu Y bəndinə baxaq. 0 tam 1996. Mən onu necə göstərərəm? 1 çıxılsın. Deməli 1-dən çıxaram, nə çıxaram? 0 tam 1004. Yox, 1004. 1004.
bərabərdi 1 çıxılsın. 0-dan 1-də 4-ü çevirsam 0-dan 1-də 12 və 1-dən də 0-dan 1-də 12 çıxsam eləyər 0-dan 1-də 988 və salam. 9-cu tapşırığımız tezlikdir. Keçək sonuncu, 10-cu tapşırığımızı da yazaq. Gəlin də bu ipucunu da buradan silim ki yerimiz bol olsun. 10-cu tapşırığımızda A bəndinə baxaq. Deyir A plus B bərabər 9. A plus B bərabər 9. A vuraq B bərabər 8. Olarsa A və B hansı natural ədədlər ola bilər? İfadəsinin qiyməti natural ədəddir mi? Cəmi 9 hasili 8 olan ədədlər hansı? 8 ilə 1-dir də. 8 ilə 1. 8-i 1-ə vuranda 8, 8 ilə 1-i toplayanda eləyər 9. Onda A-nın kubu. Belə bir şey var. İndi baxın. A-nın kubu çıx B-nin kubunu soruşur. Düzdür. İndi burada AB dedik ki, biri 8, biri 1-dir. İndi ola bilər ki, ya A 8, ya B 1-dir. Ya da ki, A 1-dir, B 8-dir. Düzdür. Yəni, biri 8, biri 1 olmalıdır mütləq. Amma hansı bir, hansı 8-dir, onu bilmirik. De, iki hal ola bilər. Düzdür. İndi bu halda A-nın kubu çıx B-nin kubu. Olacaq 8-in kubu. 8-in kubu eləyir 512. 1-in kubu da eləyir 1. Bu halda cavab eləyir 511. Cavabımız natural ədəddir. Amma bu birisində 1-in kubu 1 çıxılsın 8-in kubu 512. Burada isə cavab mənfi 511 olacaq. Burada natural ədəd deyil. Yəni biz deyirik ki, natural ədəddirmi? Ola da bilər, olmaya da bilər. Həm də ki, A-nın kubu, məsələn, əgər tapmasaydıq, bir-birin 8 olduğunu tapmasaydıq, biz bunu belə eləyə bilərdik. A-nın kubu çıx B-nin kubu. Bərabərdir. Hə, yox, burada A-nın kubu üstə B-nin kubu olsaydı, biz belə eləyərdik də. A üstə kubu üstə B kubunu tapmaq üçün A üstə B vurulsun. A-na B-nin fərqinin natamam kvadratı. Burada sadəcə üstə 2AB çıxılsın 3AB yazmalıydıq. Bu təzənin A üstə B-nin kvadratı olacaqdır. Çıxılsın 3AB. A üstə B-də, AB-də verildiyi üçün verilən qiymətləri yerinə yazıb hesablayacaqdır. Amma burada A kubu çıx B kubu. Neysə, B bəndinə keçək. B bəndində də deyir ki, A çıxılsın B. Bərabərdir 9. A vurulsun B, bərabərdir 10-dur. Hansılar ola bilər? Burada da 10-la 1-dir də. Bax, biri 10-dur, biri 1-dir. A-la B 10, yəni biri 10-dur, onu 1-ə vuranda 10, 10-la 1 çıxanda 9. Burada artıq A-nın qiyməti mütləq 10-dur, B-nin qiyməti 1-dir. Çünki mən desəm ki, A-nın qiyməti 1, B-nin qiyməti 10-dur, onda 1-dən 10-u çıxanda mənfi 9 eləyər də, müsbət 9 yox. Burada artıq dəqiq şəkildə deyirik, A 10-dur. B 1-dir. A kubu üstə B kubu. 10-un kubu 1000, 1-in kubu 1. O da eləyəcəyinə 1001. Belə. S bəndinə baxaq. Gəl, silək ondan sonra yazaq seni. S bəndində. Deyir ki, A çıx B. Bərabərdir 52. A vur B. Bərabərdir 1260. Düzdür. A və B natural ədədlərdir. Eyniliyindən istifadə etməklə ifadəsinin qiymətini tapın. Deməli, gəlin belə edək. A çıxılsın B-nin kubu. A çıx B nədir? 52. Deməli, bu 52-nin kubu bərabərdir. A-nın kubu. Çıxılsın 3 vuraq AB, yəni 1260. Vuraq A çıxılsın B, yəni 52. Çıxaq B-nin kubu, düzdür. Bərabərliyin sağ və sol tərəflərinin yerini dəyişdirsəm, A-nın kubu çıxılsın. Elə beləcə saxlayacağım. 3 vurulsun, 1260 vurulsun 52, çıxılsın B-nin kubu. Sağ tərəfdə də olacaq 52-nin kubu.
Mənə nə lazımdır? Mənə lazımdır ki, A'nın kubu ve mənfi B'nin kubu. Mənə bu fərq lazımdır. Çünki o fərqi bilsəm, onu ikiyə vurub qiymətini taparam. Bərabərdir. 52'nin kubu qalır öz yerində. Bax, bu hasili keçirirəm sağa. Hasilin işarəsi mənfidir. Sağa keçəndə olacaq müsbət. O da bərabərdir. Buradan 52'ni mötərizənin xaricinə çıxartsam, bir dəqiqə, 1260 52 bölünür, yox bölünür. Onda olacaq burada 52'nin kvadratı. 52'ni 52'ye vuranda 2704. Üstə gələk. 1260'ı 3'ə vuranda eləyəcək 3780. Bərabərdir. 3780 ilə 2704'ü tapsam eləyəcək 6484. 52'ni də vursam 6484'ə eləyər 337168. Bax, A kubu çıx, B kubu bu ədədə bərabərdir. Onda 2 vuraq A'nın kubu çıxılsın, B'nin kubu nə eləyər? Eləyər 2 vuraq 337168. O da bərabərdir. 674336. Bir dənə yoxluyum. Deməli, 52'nin kubu bərabərdir. A kubu çıx, 3 vuraq 1260. Vuraq 52 çıx, B'nin kubu. A kubu çıx, B kubu bərabərdir. 52'nin kubu üstə gələk. 3 vuraq 1260 vuraq. 52 vur, 52 vur, 52 üstə gələk. 3 vuraq 1260 vuraq 52, 337168. Onda 2'ye vuranda 674336 düzdür. Belə, görüm neçə dəqiqə oldu bu? 1 dəqiqə 1 saat 17 dəqiqədir birlikdəyik. Belə, 145-ci səhifədəki tapşırıqlarımız bu qədər oldu. Əgər videoda mexaniki səhvliyim oldusa, üzrlü hesab edin. Hələlik.